Bugün bir məsələyə toxunmaq istəyirəm. Peyğəmbərlərin missiyası ilə bağlı olan bir məsələdir və imamlara da bunu aid edirik. Peyğəmbər və imamlar biz insanlara ümid vermək üçün gəlirlər. Onların əsas işi ümid yaratmaqdır. Onların əsas işi məyusluğu aradan aparmaqdır. Məyus insan qorxuludur. Məyus insan inkişafdan qalır. Heç cür qabağa gedə bilməz. Məyus olan adam. Ümidi ölən insanın hər şey ölüb. Ümidi varsa diridir və inkişaf eləyəcək. Ümid ölməsin adam da gərək. Və bu da elə belə axsaqqal nəsihəti kimi təkcə yox. Bunun dəlilləri, sübutları var ki, niyə bu ümid ölməsin axı? Axı, mən hərdən möminlərin, dindarların, ibadət eləyən adamların elə sözlərini, fikirlərini, statuslarını hərdən oxuyuram ki, deyirəm, bu təəccüblüdür ki, bu cəmaata ürək-dirək verməli, ümid yaratmalı olan insan məyusluqdadır başdan ayağa. Necə deyim sizə, qəm tökülür yazdığından, danışdığından. Elə bil ki, heç Allaha iman gətirməyib bu insan. İrxəm mən rəsə malihir rəca, keçən həftə dedi, Kumeyl duasında deyir. İlahi, rəhm elə o kəsə ki, nəyi varsa ümididir. Ümidindən başqa heç nəyi yoxdur. Ancaq ümidi var. Ümiddən başqa heç nəyi yoxdur. Ümid hərəkət verici bir gücdür insana. Ümid möcüzələr yaradır. İnsanlar nəyə çatırsa ümidlə, inamla çatır. Ümid çox mühümdür. Allahum məğfirliyəd-dunubəlləti təqtəurrəca. Əleyhisselam deyir, ilahi o günahlarımı bağışla ki, ümidimi kəsir səninlə. Ümidimi kəsir. Ümid kəsir nə mənada? Hansısa günah varmı ki, bağışlanmasın? Yox valla. Vallah deyirəm, yox. Çünki Quran deyir, İnnəllaha yəğfiru zunubə cəmi'a. Bunu yadda saxlayın. Hərdən mənə zəng gəlirlər. Məsələn deyir, məni Allah bağışlayar. O xoşuma gəlməyən sualdır. Çox səhv sualdır, kökündən səhv sualdır. Allah məni bağışlayar sualı səhvdir. Allah hamını bağışlayar, özü deyib Quranında. Allah bağışlamağa fürsət axtarır. Bəs hansı günahlardır? Bəzi günahlar var ki, ümidi öldürür. O pisdir. Hansı günahdan sonra ümidi varsa bağışlandın. Amma elə ki, gördün ki, bağışlanmaram vəsvəsəsi, pıçıltısı qulağa gəlir. Bax, bu hal hamıdan betərdir. Heç bir günah bu hala çatmaz pisliyidə. Ən betər hal budur. Ümid yox oldusa, o günahın ən böyük fəsadıdır. Ümid varsa, bil ki, bağışlanacaqsın. Haçan ki, dedin, inşallah bağışlanaram, bil ki, dəqiq bağışlanacaqsın. Bu inşallaha verəcəklər mütləq. Bu inşallahı itirmə heç vaxt. Hərdən deyirlər ki, ümid çox verəndə adamlar arxayınlaşır. Səhv sözdür bu. Ümid adamları arxayınlaşdırmır. Həyasızlıq adamları arxayınlaşdırır. Deyir, neynəmişəm, bu ümid deyil, bu həyasızlıqdır. Neynəmişəm, bu ümid, bunun adını ümid qoymuyor. Deyirlərə qorxu və ümid lazımdır. Düz nə mənada deyir? Bunun məntiqini sizə izah edeyim. Bunu yadda saxlayın, bunlar lazımlı məsələlərdir. Ümid və qorxu. Necə olmalıdır bu? Ümid və qorxu, bax, belədir. Hər bir ümid qorxudan doğmalıdır. Qorxu budur ki, baxıram əməllərimə, günahlarıma, ibadətlərimə. Baxıram, gərək mən ibadətimə tövbə eləyəm. Bu qədər günahlar, bu qədər mən qorxu bürüyür məni, elə? Deyirəm ki, bu əməllə vay mənim halıma. Heç nə, batdım. Ondan sonra yoruluram. Deyirəm, mən bunlara söykənə bilmərəm. Bəs neyim, sığınacaq axtarıram. Sığınacaq nədir Allahın rəhməti? Allah deyir, gəl mənə tərəf. Elə ki, rəhmətə göz dikdün, qorxu çıxdı, getdi. Gərək qorxasan, özündən ümidsiz olasan ki, ona ümidli olasan. Ondan ümidsizlik gəlmir. Ümidsizlik özvə aid hissəsidir məsələnin. Elə ki, naümid oldun tam, mən heç, bu əməllə heç. Bu əməllə heç, burada diyandınsa bu məyusluqdur, bu pisdir. Bundan sonra nə edirsən, bəs əlac nədir? Əlac, ilah mən bilmirəm, hesab, kitab filan bilmirəm. Sənin geniş rəhmətlə sığınıram. Onda ağuşun açır, deyir, gəl. Gəl qoynuma, nə edəmsənsə bağışlayayım. Qorxu, ümid deyiləndə bu nəzərdə tutulur. Səhv ümid eləmin deyir, çox ümid eləmin demir. Nə qədər çox ümid eləyirsən elə. Çox elədiyicə ümidi uyğunda səninlə rəftar eləyəcək Allah.
Ümit səhv olanda pisdir. Lə təkum mimmən yarcül ahirətə bi qeyri əməl. Deyir, o kəslərdən olma, ələləsəlam deyir. Nəsihət istədi bir nəfər. Dedi ki, o kəslərdən olma ki, heç nə eləmir, ümidlənir. Deyir, çalır yalandan. Yalandan, sən əməl və heç nə verməyəcəklər. Allaha deyirəm ki, bunu bəhanə elə məni bağışdır. Allaha bu lazım, valla. Bunu yorulmadan deyirəm, yorulmadan. Mən belə deyəsən, keçən həftələrdə də dedim, daha yadımdan çıxıb. Bu çox dəyərli sözdür. Deyir ki, Həzrət Əl-Əl-Əsəlam ən Peyğəmbərin üstün sahabəsinin kəfəninə başqa söz tapmadı da yazmağa. İmanın 10-cu dərəcəsində olan sahabə Salmandır. Bunun hansısa demədi, ilahi qəbul elə Salman gəlir, filan namazın sahibi, filan orucun sahibi. Görün, nə yazdı? Dedi ki, kərim şəxsin huzuruna gəlirəm. Şeir yazdı ərəbcə. Kərimin huzuruna gələndə adamdan soruşmazlar nə gətirmisən. Kərim şəxsin huzuruna soruşmazlar nə gətirmisən. Deyir, səndən soruşsalar ki, nə gətirmisən, denən kərim şəxsin böyük adamın yanına gedəndə hədiyə aparmaq ayıbdır. Belə deyil. Çox imkanlı adam, sən də nəsə alasan, özü ələ salmaq. Denən əli boşam. Əli boşluqdadır sənin qiymətin. Bundan bəlli olur ki, Salmanın bütün fəziləti əli boşluğundadır. Əmələ qalanda belədir. Sadəcə bəhanə üçün, namaz qılmışam, bəhanə ilə namazımı, bəhanə ilə rəhməti mənə nazil eləmək üçün. Səhv ümid olmasın. Allahümme inni, beş şeydən İmam Səccad deyir, sənə pənah aparıram. Allahümme inni, əudu bikə min duain məhcub. İlahi, sənə pənah aparıram, qəbul olunmayan duadan. Və rəcaim məqzub və yalancı ümiddən, yalancı ümiddən. Yalancı ümid biz nədir? Öz var xəyin. Mən neynəmişəm, evin yıxıldı sənin. Deyinəm, mən çox günahkaram, amma o qədər günahkarları bağışlamısan. İmam Səccadın duası var. Deyin, mən sonuncu günahkar deyiləm, hədə yanmışam qapında. Və birinci də deyiləm. Nə qədəsini bağışlamısan. Sənin bağışlamaq o, nə mani ola bilər? Peyğəmbər gəlib ümid versin bizə, vəssalam. Ümid hərəkətə gətirir və insanı zirvələrə qaldırır.